Hər bir salamlayıram, əziz abonentlər. Xoş gördük sizləri. Deməli, artıq son bir ayımız qalıbdır imtihana, buraxılış imtihanına. Yəni, hal-hazırda ayın neçəsidir? Hal-hazırda ayın 3-üdür, fevralın. Hətta bir aydan da az qalıb deyərdim. Düzdür, martın 10-undakı imtihan üçün bir aydan biraz çoxdur, öbürsələrə də biraz azdır. Yəni, təqribən bir ayımız qalıb. İndi mən burada bir ay ərzində sizlər nə edə bilərsiniz maksimum nəticə üçün? Yəni, onlar barədə biraz danışacağım. Çalışacağım ki, sizi biraz da yatmışları ayıltmağa ki, yəni artıq çox az qalıb dayanmaq olmaz. Əziz şagirdlər, bəzi mövzularda, bəzi fənlərdə artıq proqramı bitirmişsiniz. Bəzilərində sonundasınız, 3-4 mövzunuz qalır. Yəni, demək olar ki, 90-95% şagirdlər bu vəziyyətdədir. Yəni, bəzilərində bitib, bəzilərində isə 3-4 mövzu qalıb. İndi bu son bir ay necə eləmək olar ki, sizə effektiv olsun, nəticənizi artımında təsiri olsun. Riyaziyyatdan danışacağım, sonra öbürsü fənlərdən də biraz şey etməyə çalışacağım. Onu deyim ki, yəni üstünlük təbii ki, buraxılış fənlərinə verilməlidir. Yəni, üstünlük buraxılış fənlərində olmalıdır. Hələ ki, yəni, hələ ki blok fənlərini şey eləməyin, saxlamağa ehtiyac yoxdur. Onu indi yenə video çəkəcəm. O blok fənlərini imtihana 2 həftə qalmış və yaxud da 10 gün qalmış saxlayarsınız. O barədə geniş bir video çəkəcəm. Amma hal-hazırda oxuyun, amma yəni tutaq ki, müəllimin verdiyin tapşırığı elədiniz, əlavə artıq oxumaqdansa götürüb buraxılış fənlərini əlavə oxuyun. Gün ərzində bu buraxılış fənlərinin hər üçünə aid siz çalışmalısınız. Yəni, həm riyaziyyat, həm ingilis dili, həm Azərbaycan dili bunu hər üçünü gün ərzində minimum 2 saat olmaqla məşğul olmaz. Bilmirəm, hardan vaxtı tapırsınız, tapın. Necə edirsiniz? Edin, amma bunu etməlisiniz. Mənim fikrimcə, vaxt taparsınız. Çünki kifayət qədər vaxtınız olacaq. Məsələn, 6 saat nədir ki, siz gün ərzində vaxt tapa bilməyəsiniz ki, bunlara məşğul olasınız. Yəni, hər gün 2 saat, hər gün 2 saat riyaziyyat, ingilis dili, Azərbaycan dilinə vaxt sərf etməlisin. Riyaziyyatda, məsələn, demək olar ki, bundan sonra əsasən sınaqlar işləməkdir. Yəni, sınağı işləyirsən, baxırsan, məsələn, bir dənə sınaqda işlədin, səhvinə, düzünə baxırsan və hansı o artıq öz səhvlərinin üzərində onu düzəldirsən. Məsələn, səhv edəndə baxırsan ki, bu diqqətsizliyi səhv etmişəm, yoxsa mövzunu bilməmişəm. Məsələ budur. Məsələn, 25 sınaqlıq bir sınaq işlədin, suallıq. 25 suallıq bir sınaq işlədin və burada baxırsan ki, sən 20 dənə yazmışsan, 5 dənə səhvi. Baxırsan ki, bu 5 səhv niyə görə oldu bu 5 səhv? Məsələn, 3-ün bilmədin, 2-sini diqqətsizlik səhv elədin. Və bunun üzərində praktika edirsən ki, artıq çalışmaq lazımdır ki, diqqətsizlik səhvi olmasın. Boş yerə, yəni o boş yerə gedilmiş səhvdir. Bunun üzərində bunu, yəni bir ay boyunca davamlı edərək bunu tamamlamalsın. Sonra, bəs o bilmədiyin 3 dənə sual. Həmin o mövzu hansı mövzudursa, məsələn, funksiyalardan sualı başa düşməmiz. Gedirsən, funksiyaları təkrarlayırsan və o funksiyaları topludan seçib işləyirsən müəyyən hissəsini. Məsələn, mən özüm öz şagirdlərimə olsun həm əyanı, həm onlayn, həm sürət qrupu, həm sınaqlar qrupu mövzuları elə bil orada yeni test toplusundan seçmişəm, ən önəmli 60 dənə, 70 dənəsini o cür verirəm, işləyirlər. Siz özünüz də məsələn orada önəmlilərini seçib işləyə bilərsiniz. Bu sizin təkrarlanmağınıza çox kömək eləyəcək, həmin o mövzunu öyrənməyinizə. Yəni, bu şəkildə və bunu davamlı hər gün etməlisiniz. Hər günə bir gün etməsəz olmaz. Məsələn, Azərbaycan dilindən nə etməlisiniz? Mətin işləməlisiniz təbii ki. Gün ərzində bir dənə ya iki dənə minimum işləməlisən də bu. Olmazsa olmaz. Tutaq ki, qaydaları təkrarla, qaydaları təkrarla. Tutaq ki, hansısa bir 2-3 bölmənin qaydasını təkrarla, mövzunu oxu, təkrarla. Sonra da neynə? Sonra da 2 dənə mətin işlə. Bunu hər gün et, imtihana kimi hər gün et. Hər gün et. Sonra ingilis dilindən listening, hər gün listeningə qulaq as, reading,
və qrammatika, lüğət, təkrarla, sözlər. Bunlar davamlı şəkildə hər gün edilməlidir. Yəni, kim bunu etmirsə, onun nəticəsi yəni, yaxşı olmaya bilər. Bunu hər gün etməlisiniz bu son bir ay ərzində. Və təbii ki, digər fənlərdən də sınaqlar işləməlisiniz, bu da öz yerində. Sınaqları hardan işləyə bilərsiniz, məsələn, riyaziyyatda? İndi müəlliminiz göndərirsə, müəlliminizin göndərdiyini işləyə bilərsiniz. Və yaxud da özünüzdə varsa özünüz. Bir də yəni bizim bu kitab, yəni xəbəriniz var da, bizim bu 85 sınaqlar toplusu kitabımız var. Bu kitabda 92 dənə sınaq var, həm məsələlər var, həm mövzu sınaqlardır, həm ümumi sınaqlardır. Kifayət qədər çoxdur sınaqlar və kifayət qədər mükəmməl suallar var, yəni təkrarlatmağa, öyrənməyə. Məsələn, bunu əldə edib işləyə bilərsiniz. Satışdadır, hər yerdə sifariş verib işləyə bilərsiniz. Yəni, hamısını işləyə bilməsiniz, belə yarısını işləsəniz, nə qədər işləsiniz, sizə çox faydası dəyəcəkdir. Hətta bizim bir qrupumuz da var, təzə başlayıbdır, dünən başlayıbdır. Bu kitabın izahlarından ibarət olan qrupdur. Yəni, həmin qrupda bunun izahlarını da göndərirəm. Bu nömrəyə yazaraq həmin o bu kitabın izahlarını əldə edə bilərsiniz, o qrupa qoşularaq. Bu kitabın izahlarını da əldə edə bilərsiniz. İndi özünüz edə bilirsiniz, özünüz də edə bilərsiniz. Yəni, mən öz qruplarımda daimi şəkildə gündəli, yəni neçə dənə sınaqlar göndərirəm, işlədirəm. Siz də bunları etməlisiniz. Yəni, bu bir ayı gecə-gündüz dayanmadan işləmək lazımdır. Əziyyətlidir, başa düşürəm, çətindir, amma əz şagirdlər, bu olmalıdır. Bu olmalıdır. Az qalıb, səbirli olun. Bir az da özünüzdə güc tapın. İnşallah bir aydan sonra artıq canınız dincələcək. Nəticəniz inşallah yaxşı olacaq. Sevinəcəksiniz ki, əziyyətimiz dəydi, hədər olmadı. Və deməli, biləcəksiniz ki, bu əziyyəti nə üçün çəkmişəm. Sonra da artıq fənləriniz azalacaq, 3 fən olacaq, blok hazırlaşanda çətin vaxtınız bitəcək də, bu çətinliyiniz bir ay qalıb. İnşallah yaxşı olacaq. Mən də maksimum dərəcədə kömək etməyə çalışacağım sizlərə. Sabah ola bilsin ki, canlı yayım açdım və canlı yayımda ya ola bilsin, burdan bir dənə sınaq götürüb izahım verdim o canlı yayımda, ya da ki, canlı yayımda başqa suallar elədim, burdan video çəkdim, izahlar sizə göndərdim. Yəni, inşallah çalışacağım ki, sizlərə sabah dəstək olun bazar günü. Kanalda, yəni kanala abunə olub o bildiriş düyməsini basın ki, sizə video paylaşılanda, canlı açanda sizə mesaj geçsin, siz sırası daxil olasınız. Ona görə kanala abunə olun və orada o zınqrov işarəsini basaraq videolardan məlumatlı olun. Belə əziz şagirdlər, yəni mən də maksimum dərəcədə sizə dəstək olmağa çalışacağım. Siz özünüz də özünüzə inanın və bu son bir ayı yaxşı çalışın. Yəni onu bilin ki, heç bir əziyyət yerdə qalmır, əgər həqiqətən də əziyyət çəkəcəksinizsə, bəhrəsini də görəcəksiniz, nəticələriniz daha yaxşı olacaq. Ona görə özünüzü toparlayın, özünüzə gəlin. Əgər siz yaxşı oxumursunuzsa, az çalışırsınızsa, bunu bu bir ayda etmək olmaz. Bir ay əziyyət çəkin və bəhrəsini görün. Sağ olun, uğurlar, sizə dəstək olmağa da davam edirəm.